Sen sen bir yana kolle şahidan bir yana. Ya Hüseyin sen bir yana kolle şahidan bir yana. Sen yatan yer bir yana, bu konu imkan bir. Ya Hüseyin sen bir yana, ya Hüseyin sen bir yana, ya Hüseyin sen bir yana, kolle şahidan bir yana. Sen yatan yer bir yana, bu konu imkan bir yana. Kanni mehtel bir yana, kanni mehtel bir yana, minner cülüstan bir yana. Yani ağlam bir yana, erbab etşam. Canım canım. Yani ağlam bir yana, erbab etşam. Buna bak, buna bak. Vecihi var eşkünle mola, gel biler o çendedi. Vecihi var eşkünle mola, gel biler o çendedi. Çun kovaye nehzetün nendin o Kur'an zindedi. Asimanlar berhem olsa Kerbela payende. Asimanlar ber... Aller aller! Olsa Kerbela payende di. Telle Zeynep bir yana, molçe sole yana. Yani alem bir yana, erbabe bir yana. Yani alem bir yana, erbabe. Bunu da deyim. Kahraman Zeynep o çölde ahobadan doymadı. Kahraman Zeynep o çölde ahobadan... Ay Kerbela'dan doymayanlar. Kahraman Zeynep o çölde ahobadan doymadı. Axtarıb üryan bədən, tapdı nəvadən doymadı. Öz canından doydu əmma Kərbəla. Öz canından doydu əmma Kərbəla. Madi gördü çöllerde ahey su bir yana, kan bir yana. Telle Zeynep Molçe Süleyman, Molçe Süleyman, kan bir. Bir de bir de bir de. Telle Zeynep bir yana, Molçe Süleyman, kan bir yana. Yani oğlum. Yani ağabeyat bir yana. Düştent darem meni der cesme ağlam canı sen. Düştent darem meni der cesme ağlam canı sen. دوستت دارم من در جسم عالم جان و سن.
آذری میخوانمت جانم سنه جان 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 آذری میخوانمت جانم سنه آن سن دردم درمان سن روحم ریحان سن دردم دردم سن روحم آن سن دوستت دارم من در جسم عالم جان و سن دوستت دارم من در جسم عالم جان و سن آذری میخوانمت جانیم سنک سل آذری میخوانمت جانیم سنک سل دردم درمان سل روح اللهم عجل لوليك الفرج آنجا رو گی فهمید آخه چشم خنجر شمرید توپ دی Xəncərişin, barmaqların buyurdu, əllərin kəsiblər zənəmusuna cahib ərəndənin məriz dişli ilə qışlarında kəsələr. Xəncərişin biri tutubdi, Zeynəbi Heydər nişan. Xəncərişin biri tutubdi, Zeynəbi Heydər nişan. Zur ilə şimrisi təmgər xəncərə verdi təkan. Əmmövün barmaqları doğrandı ya sahib zəman Bir dənə onun şəfasinə deyim da səbəl fəsçiçüz Xəncər necə xəncər İti əlmasidi quya Ay pərəndə, inşallah şəfasını alıq Xəncər necə xəncər Ay bacı qeyrəti çəkənlər Qardaş qan içində ləyaq çalın Gözü baxa-baxa Zeynəbin bacının əlləri kəsilin Xəncər necə xəncər İti əlmas idi quya اما علباخ برچ گل یاسدی گویا بیر سست اوچال دی آقا مبا کردلر نهری الگمنن سست گلدی باجی کاش من ده دیریلیدیم بو علم سالم آلیدی Doğranan əllər və kəsilən əllərin qurban Ay Zeynə, vay bacı Ucadı, ya Hüseyin Üç dənə ucadan amin istəyəm səndən Beyad-ı Kərbəla Və cəhət-i istişfai mərizlər Məriz o mərizələrimiz giriftarlar hacət məndilər Allahümmə İnşallah bu məclisin İnşallah Mən şehir çox idi, çox idi. Qalanın inşallah bəzi yerlərdə dolanacağım inşallah indi. Həvalə Əbəlfəz, Əliyəskər, Qətlicah, Rüqəyyə, hər nə mən olsa həvalə Təşküzari Ərdəbildə, Hüseyniyədə inşallah Məccamidə oxuram bu şehirlərin. O oxumadığım yerləri orada oxuyacağım inşallah Ərdəbildə. Qurban olum sizə. Üç dənə ucadan amin istəyəm. Hər kimin hər hacəti vardı, bismillah. Elə bu üç dənə yerinə tüsə bəsimizdir. Allahümmə əccəlli vəliyyəkə Üstad Seyfi olan yerdə kəl və fazili böyüklərim acı yaşımıza da mənə yetişməzdi. Dua eləmək amma buyurdular bir dəfə də deyəm bunu. Allahümme əccəllə vəliyyəkəl fərac.
Allahümme rızıkna fid dünya ziyaret el husan ve fil ahireti şefaat el husan Nebiye ve Ali Abi Hakk'ı suretil mübareketil Fatiha'ti me'as salavat.